olsun deyirəm. Biz isə keçəcək digər xəbərdə. Deyirəm ki, çox dadlı ətri var, Rəşad. Ətri qəşəngdir. Bəli, bəli. Çox. Mübahisə yaratmayacaq. Amma bir mübahisə yaradan məsələ var idi. Aha, nə idi? Bu, kimin şəkli idi, özür istəyirəm, redaktorımız mənim Van Gogh'un şəkli idi ki, mübahisə aparılır da, gedirdilər ki, bəs bu onun avtoportreti deyil, nəhayət ki, məlum oldu. Avtoportretidir. İndi sürətdən baxacaq. Dəqiq məlumatı sürətdən öyrənəyim, bu arada isə mən xayiş edəcəm, əməkdaşlarımızdan çəngəl, bıçaq, axı bu tostların dadına baxmaq lazım. Dəhşət. Məşhur rəssam Vincent Van Gogh'un uzun illər mübahisələrə səbəb olmuş avtoportreti həqiqətən də Niderlandlı rəssamın əl işidir. Aparıcı mütəxəssislər belə qənaətə gəliblər. Amsterdamda yerləşən Van Gogh Muzeyinin ekspertlərinin apardığı araşdırmalar nəticəsində müəyyən olunub ki, portret rəssam psixi xəstəlikdən əziyyət çəkən vaxtlarda 1889-cu ildə çəkilib. 1910-cu ildə rəsm əsərini Oslo'da yerləşən Milli İncəsənət Memarlıq və Dizayn Muzeyi alıb. Lakin 1970-ci illərdən bu portretin Van Gogh'a məxsus olduğu şübhə yaradıb. Çünki bu əsərin nə vaxt və harada çəkildiyinə dair məlumat çatışmazlığı var idi. Onun üslubu və palitrası rəssamın ənənəvi üslubuna uyğun gəlmirdi. 2014-cü ildə tədqiqatlara Amsterdamdakı Van Gogh Muzeyinin ekspertləri cəlb olunub. Üslub, tərz və materialın ətraflı tədqiqindən sonra mütəxəssislər portretin Van Gogh tərəfindən çəkildiyi qənaətinə gəliblər. Hazırda bu portret Amsterdamdakı muzeydə saxlanılır, lakin mayda Oslo'ya qaytarılacaq və bu əsəri muzeyin əsaslı bərpasından sonra 2021-ci ildə görmək mümkün olacaq.